Salam değerli izleyiciler, değerli Qarabağ sevərlər, ekrana yaxın oturun. Maraqlı bir neçə xəbərim var Qarabağ futbol komandasından son dəqiqə xəbərləri və ən maraqlı xəbərləri bizim kanalımızdan zaten izləyirsiniz. Kanala abunə olun, bildirişlər açıq tutun, videonu bəyənin, şərhlər bölümündə fikirlərinizi yazın. Sualım olacaq, sualın cavabını tapanlar mükafatlandırılacaq değerli izleyiciler. İlk öncə onu məlumat verim ki, Qarabağın rəqibi Freiburg'un futbolçusu Almanya'da talk show'ların birində iştirak ediblər və onlara sual verilib ki, Qarabağla oyunun nəticəsi necə olacağını gözləyirsiniz. Onlardan biri Linhart adlı futbolcu Real Madrid'lə Çempionlar Ligasının qalibi olmuş bu futbolcu, UEFA Super Kubok'un qalibi olmuş bu futbolcu hal-hazırda Freiburg'un heyətində çıxış edir və o bildirib ki, biz Qarabağ komandasını 4-1 hesabı ilə məğlub edəcəyik. Zarafatla Günter'in müdafiədə səhv edəcəyini və Qarabağın bir qol vura biləcəyini qeyd edib. Günter isə bildirib ki, biz Qarabağ komandasını ən azı 3-0 hesabı ilə məğlub edəcəyik. Siz nə fikirləşirsiniz? Hal-hazırda Almanya çempionatının, Almanya Bundesligasının lideri olan Freiburg komandası Qarabağ komandasını bu şəkildə məğlub edə bilərmi? Qarabağdan nələr gözləyə bilərik? Bu barədə fikirlərinizi yazın. Qarabağ xal ala bilərmi bu komandadan? Ola bilər. Əgər rəqib bizə biraz səhlənkar yanaşarsa, Qarabağ komandası xal ala bilər. Ancaq nəzərə almaq lazımdır ki, burada Alman disiplini var və bir qədər çətin görünür. Hər halda. Şərhlər bölümündə Qarabağın Freiburg'la oyununun nəticəsini dəqiq hesabını yazıb və eyni zamanda Azərbaycan milli komandasının heyətində ən çox avtogol vuran, yəni öz qapımıza qol vuran futbolçunun adını qeyd edən iştirakçılar arasında bir müsabiqə keçirəcəm və Qarabağın növbəti oyununda oyuna bilet hədiyyə edəcəm dəyərli izləyicilər. Yəni, Bakıda keçirilən görüşlərlə bunun antlarda ola bilər. Olimpiakosla ilə Freiburg'un özünə də olan oyunların birində ola bilər. Şərhlər bölümündə fikirlərinizi yazın, dəyərli dostlar. Bu arada Tərlan Əhmədov da Kəfəs komandasının baş məşqçisi təyin olunub və o da onunla bir illik müqavilə bağlanıb və o söz verib ki, Gəncədə Kəfəs komandasında böyük dəyişikliklər görəcəksiniz. Uğurlar diləyirik biz də region klublarımızın inkişaf etməsini diləyirik. Turan Tovuz komandası, Şamaxı komandası, Gəncə komandası, Qəbələ komandası gün o gün olsun ki, Xəzər Lənkəran komandasında Azərbaycan çempionatında görək dəyərli izləyicilər bir daha Azərbaycan futbolunun bəzəyidir. Çox təəssüf ki, AFFA'nın səriştəsiz futbol siyasəti nəticəsində və digər səbəblərdən klub hal-hazırda fəaliyyət göstərmir. Belə dəyərli izləyicilər, fikirlərinizi şərhlər bölümündə yazın, sualı cavablandırın, videonu bəyənin. Kanala abunə deyilsin, abunə olun, bildirişləri açıq tutun ki, növbəti mükafatlandırma sorğularında da iştirak edə bilərsiniz, həmçinin maraqlı xəbərlərdən xəbərdar ola bilərsiniz. İndi isə sizə hələlik deyirəm, bir neçə saat sonra görüşəcəyik.